Və biz onu efirimizdə işıqlandırdıq. Belə bir başlıq qoyduq ki, Şamaxı rayon icra hakimiyyətinin rüşvət faktorunun şok sessiyası DTX-nı prezident Şamaxıya göndərsin. Bu başlıq əsasında Şamaxı rayon icra başçısı məni məhkəməyə verdi. ABA TV YouTube kanalının rəhbəri olan Eyvazova Gülayə Gəncə Şəhəri Hərbi Məhkəməsinin 11 fevral 2021-ci il qərarı ilə Cinayət Məcəlləsinin 147.2-ci maddəsi ilə 6 ay islah işləri hökmü verilib. Jurnalist keçən il Şamaxı rayonu sakini Zeynəb Asəflinin təqdim etdiyi səs yazısı ilə birlikdə şikayətçi olduğu məsələni özünün YouTube kanalında işıqlandırmışdı. Səs yazısında isə vətəndaşdan açıq rüşvət istənilməsi təksib edilməz faktdır. Bəli, Zeynəb xanım. Salam. Salam. Nə təsir? Çox sağ ol. Ay, müəllim, başa deyim, o 500 manatı düzəldə bilmədimi? Ay, yox, canı qızaq gətirilmiş ya, dədəcana. Mən indi 3000 vermişəm də, başa dönüm. Səhər 3000 verdim, indi 5500-ü də düzəldə bilmirəm axı. Ustapılıdan, Ustapılı da mənli. Ay, Zeynəb. Hə, müəllim. Başa da meyliyle ki düzelsin kadar. Ben hardan düzeldim? Allah hakkı yokumdur, Kur'an hakkı yokumdur. Özüm bilirsen dizalog diye götürmüşsün. Maaşımı Allah hakkı bütün bank tutur. Ben pul almıram, eləmirəm. Kur'an andır. Ben kim pulu düzeldi ki ondan sonra kimin işi yok damsınız mı zilirdi? Şimdi bu 3000 vermişim de kadı oyalım. Birinci ne kadar vermiştin? 2000. Elə çıxanda deyə bilmirəm. Hə, baxarsanız o VIP-in yanında da 1000 verdim. Ha? VIP-in yanında da maşında 1000 vermədim. 1000? Hə. Ha, 1000 deyib də verdin da? 2000 deyib də verdim. Ha, yox. Axşam gəlib evdən götürmədim. Ha, 1000. Ha, ya baxarsan da ora. Baxar... Ha, 1000, ay qız, mən saçdırmaqla sən, ay qız. Hə, 2000. Hə, salam. Hə, onda 2000. Hə, yo, lazımdır. Başdırma. Hə, gücüm ona çatdı da müəllim, bir də usta pulu mə. Qoyalım, sən qad qoyalım. O daşın pulunu da verək, onlar dədəcəm. Sən bir masa bu qoymaram pul qalacaq. Allah haqqı, usta bilmirəm axı, nə? Onda ustanın pulu qalacaq. Yox, ustanın əfsiz atarsan. Bəs Tahir müəllim tapşırmayıb sizə başla dönüm. Hə, tapşırıb. Hə. Sən mə kömək eləsən, mən sənə başqa işlər görəcəm. Görmündür, düzəlsən verəcəm. Hə, sən qadar. Bu səs yazısının yayılmasının ardınca Şamaxı rayon icra başçısı Tahir Məmmədov jurnalistin onun işgüzar nüfuzuna xələl gətirdiyini, ona şər atdığını əsas tutaraq məhkəmədə ona qarşı xüsusi ittiham qaydası ilə iddia qaldırıb. 147.2-ci maddə ilə, yəni ona şər böhtan atılması ilə bağlı, mən təbii ki, bununla bağlı Korrupsiyaya qarşı mübarizə baş idarəsinə, cənab prezidentə məktub ünvanladım. Mənə bildirdi ki, sən mənim haqqımda material verməməlisən. Prezident aparatından ona məktub ünvanladığıma görə göstəriş verildi ki, yəni bu yoldan çəkinməlidir. Sizə, yəni Şamaxı rayon icra başçısı sizi bağışlayır. O halda bağışlayır ki, siz bu təqzibi notarusdan rəsmi şəkildə təsdiqləməlisən. Bir nüsxə Şamaxı rayon icra hakimiyyətində olacaq, bir nüsxəsi məndə olacaq, bir nüsxəsi də Gəncə Hərbi Məhkəməsinə göndəriləcək. Təqzibdə belə yazılıb ki, yəni sən, mən, yəni verdiyim material qeyri-qanuni materialdır, Şamaxı rayon icra hakimiyyətinin başçısına şər atmışam. Yəni bunu birbaşa olaraq boynuma alıram ki, həqiqətən də güya mən Şamaxı rayon icra hakimiyyəti başçısına şər böhtan atmışam. Təbii ki, mən bu təqzibdən boyun qaçırdım. Ona görə boyun qaçırdım ki, mən orada heç bir qəbahətli iş görməmişim. Vətəndaş müraciət edib, vətəndaşın müraciət əsasında mən o materialı işıqlandırmışam. Aa, səbəb bilə bələdçər, Şamaxı rayon Aha, xanım, siz bizim kanalımızın WhatsApp nömrəsindən səs yazısı atmışsınız. Bir dəfə də bizim əməkdaşlar sizi gedib evlə bağlı probleminiz var idi, onu çəkib işıqlandırmışdılar. Bəli, bəli. Yəni, biz onu işıqlandırandan sonra icra hakimiyyəti sizi yanına dəvət edib, nə dedi? Mən dəvət edədi, dedi, evi siklədə, narahat olma. Üstündən 2 gün keçəndən sonra bir dənə, elə bil ki, bu zəlzələrə də qamonta baxan var ki,
səhətdir. İcranın səlahiyyətindədir. Adı nədir? Qurban müəllimdir, baş prolog. Aha. O məni çağırdı, dedi Zeynəb xanım, bu da çıxmışsan ora-bura, bizə də söz gəlir. Ben YouTube'a sana kanallara müracaat edemsiniz. Bize de söz gelir. Gel bir de o yurduma bakım görüm dedi. Biz şeyle tükendi oranı. Dedim ya. Geldi geçti baktı bora. Özüm bir nesim basmıştım. Üç maşında taşım var idi orada. Dedi burada ne var ki dedi. Bunu biz balada bir uçak eli verecek sana. Ben de dedim çok sağ olun. Kapında bir tane işçisi var atam oğlan adında. Aha. O da ona cavab elədi məni. Mən bu işə baxacaq. Aha. Atam oğlan mənim işin üstündə bu olacaq. Yəni ki, nəzarəti bu eləyəcək evdə. Aha. İlişinə sadına. Aha. Dedi, mən çox sağ olun, Allah razı olsun. Onca bir getdim, dedi ki, valla belə imkan yoxdur, belədir, elədir. Dedim, evi yoxdur. Ustanda tutacağım. Ondan sonra usta pulunu da mən verəcəm. Bizdə evim tikilsin, çöllərdə qalmışam, özünüz bilirsiniz bir uşaqla. Bilirik. Dedi hə, yaxşı, evi yoxdur. Ona da razılaşdım, başına dönüm. Onu da elədim. Yəni, belə deyək də, siz verdiyiniz sözünüzün üstündə durdunuz. Yəni, belə çıxır ki, o sessiyasında da bilinir ki, yəni, müəllim sizdən, belə deyək də, rüşvət alıb, onun qarşılığında sizin evinizin tikilməyinə yardım edir. Bəli. Halbuki, o sizin özünüzün vəsaitiniz hesabına tikilir də, belə götürək. Bəli. 3200 ustalara vermişəm, 2500-də atamoğlan adında adamlar ona Şamaxı rayonu icra başçısının məhkəməyə əsas götürərək qaldırdığı iddia isə əslində onun özünün cinayət məsuliyyətinə cəlb edilərək vəzifəsindən uzaqlaşdırmaq üçün yetərli dəlil hesab olunmalıdır. Səs yazısının Tahir Məmmədovun adı keçən hissəsini isə bir daha təqdim edirik. Bu Tahir müəllim tapşırmayıb sizə başla dönün. Tapşırıb? Hə. Sən məhkəmə eləsən də mən sənə başqa işlər görəcəm. Görmündür, düzəlsən, verəcəm. Hə, sən qadar olun. Yaxşı. İndi bu səs yazısını ölkə ictimaiyyətində işıqlandıran, həm də vətəndaşın istəyi ilə işıqlandıran bir xanım jurnalist Tahir Məmmədovun tələbi ilə küçə süpürməyə məhkum edilib. Mingəçevir şəhərində özünə məşğulluq idarəsinə getdim. Dövlət və Sosial Müdafiə Fonduna məxsus olan əlbəttə ki, idarədir. Orada mənə bildirildi ki, yəni iş yoxdur. Mən də 10% hər ay işlədiyim məbləğdən dövlət işi əsasında dövlətə 6 ay kəsilən işin rüsumunu ödəməliyəm. Mənim işlə təmin olunmamalım, yəni təmin olunmasam, mənə 4 il həbs cəzasının veriləcəyi bildirilir. Yəni, bir daha sizin xahiş edirəm, bir ana kimi. Çox acınacaqlı vəziyyətdə yaşayıram, yəni ailəmdən ayrılmış bir insan kimi. Bir Azərbaycan qadını kimi, mənim bu işimin qərarı ləğv olunmasına sizdən artıq dərəcədə xahiş edirəm, yəni göstəriş verəsiniz. Ümid edirəm ki, siz mənim səsimə səs verəcəksiniz. Tahir Məmmədovun işgüzar nüfus, təksib edilməz fakt və ya şər haqqında anlayışlarının nə olduğunu bilməsək də, həm suçlu, həm də güclü olaraq bir xanım jurnalistə qarşı etdiyi bu biabırçılıqdan onun hansı standartlarda idarə etmədə olduğu bizə az çox məlum olur. Ümid edirik ki, sadəcə vətəndaşın xahişi ilə öz vəzifə borcunu yerinə yetirən xanım jurnalistin məruz qaldığı bu haqsızlıq dövlətin müəyyən dairələrində eşidiləcək və onun haqları bərpa olunacaq. Təkcə jurnalistin yox, elə illərdir icra başçılarının digər dövlət qurumlarının qapılarında süründürülən Zeynəb xanım kimi digər vətəndaşlarında. Molistlərlə qoğalatdırır, deyir qoğalın çıxsın. Ya işdən çıxardın bunu, hökumətdən yer gəlir burada dava qırğın salır. İşdən rədd eləyin, geçsin. Belə mən bir uşağım, xəstə uşağım, dokumentləri bax əlimdə. Mən onu hara aparım, hara gedim mən? Azərbaycan vətəndaşı görəm, haqqım yoxdur mən Azərbaycandan nəsə istəmək. Bir otaqlı ev istəyirəm. Ölü üçün Tahir müəllim ev tikdirib. Bax bu Şəhriyar qəsəbəsində. Ölüb, qəbirsanlıqdadır, uşaqları Bakıda. Xarici maşın altlarında neçə dənə evləri, eşikləri
Gəlib burada da dasnif kimi bu evi söksürdülər. Təzəsini titirdi, qoydu orada. Ölüdür də, ölüb. Yaşı ölüb, yaşayışı da yoxdur. Qəbir sanırdadır, mən diri-diri yan.